Türkiyənin Müdafiə Nazirliyi Suriyadan Çilis vilayətinə təşkil edilən hücumla bağlı açıqlama verib. Kanal 13 xəbər verir ki, açıqlamaya görə atılan iki mərmi boş əraziyə düşüb və partlamayıb. Hadisə nəticəsində xəsarət alan olmayıb. Hücumdan dərhal sonra Türkiyə ordusu raketlərin atıldığı mövqeləri ateş altına alıb. Qarşı tərəfə layiqli cavab verilib. Hadisə barədə Rusiyaya məlumat verilib və ateşkəsin bərpa olunması tələb olunub. Qeyd edək ki, ötən gecə Suriyadan atıldığı müəyyən edilən raketlər Kilisdə boş əraziyə düşmüşdü.